səhər yeməyinə dəvətdir. Hər ikisi səbablıdır, qardaşım. Qardaş soruşur, iftar vermək daha çox səbablıdır yoxsa səhərə dəvət etmək? Qardaşım, hər ikisi səbablıdır, şək şey yoxdur. İnsanı iftar məclisinə dəvət etmək, yemək vermək ki, orucunu açsın, yedizdirirsən. Bu səbablıdır, düzdür, burada alimlər nəyi bəhs ediblər? İlk açanda verilən su yaxud xurma nə vermisənsə, bu aiddir yoxsa yedizdirməyə aiddir? Başqa düşdünüz formanı? Surəti. Bir qurb alimə deyiblər ki, orada iftarı açmaq qəsd edilir. Su versən o savab sənə aittir. Sən iftar verən hüqumündəsən. Bir qurb alimə deyiblər ki, orada doymaq şərtlidir. Toyzdurmalısan. Yəni yemək verməlisən. İftar verirsən, onda götürürsə savabı. Hər bir halda iftar vermək də böyük savabdır. Səhur vermək də Peyğəmbər sallallahu alayhi və sallam səhabələrinə səhur edib bir yerdə səhabələri çağırırla, dəvət edirlər. Bərəkət var deyir. Hər bir halda hər ikisi böyük savabdır. Lakin mənə gelip satana göre Allah daha doğrusunu bilir. İftar vermeyi sahura davet etməkdən daha üstündür. Çünkü Peygamber sallallahu aleyhi ve sellem deyir ki misli qədər ona da savab yazılır. Bu kimin için değilim? İftar veren üçün. İftar veren üçün değilip, Ona göre Allah daha doğrusunu bilir. İftar vermeyi sahura davet etməkdən, sahur vermeyden daha üstündür. Allah yanında O məsələ almalar arasında ihtilaftır. Mənə gəlib çatana görə Allah daha doğrusunu bilir. Orda yidizdirmə qəsd edilir. Bu daha səhihdir. Lakin Allahın lütfü, Allahın fəziləti genişdir. Ola bilər ki, su da, xurma da aid olsun.